Dövlət Təhlükəsizlik Xidməti və Baş Prokurorluğun mətbuat xidmətləri Dövlət Sərhəd Xidmətində keçirdikləri əməliyyatla bağlı məlumat yayıb. Azərbaycan Respublikasının dövlət sərhədlərinin mühafizəsinin və toxunulmazlığının, o cümlədən sərhəd sularında rejimə əməl olunmasının təmin edilməsində bəzi vəzifəli şəxslərin öz maraqları naminə bu sahədə dövlətin qanunla qorunan mənafelərinə zərər vuran, hakimiyyət orqanlarının fəaliyyətinə kölgə salan hüquqi zidd əməllərin qarşısının alınması istiqamətində Dövlət Təhlükəsizlik Xidməti və Baş Prokurorluq tərəfindən müvafiq tədbirlər həyata keçirilib. Son dövrlər Azərbaycan Respublikası vətəndaşlarının Xəzər dənizində dövlət sərhədini qanunsuz keçərək həmsərhəd ölkələrin ərazi sularında balıq ovu ilə məşğul olmaları, müqabil tərəfdən silah tətbiqi nəticəsində insan tələfatı və onların tutulub saxlanılmaları ilə bağlı baş vermiş hadisələr həmin tədbirlər çərçivəsində araşdırılmışdı. Keçirilmiş birgə əməliyyat istintaq tədbirləri nəticəsində müəyyən edilmişdir ki, Azərbaycan Respublikası Dövlət Sərhəd Xidmətinin rəis müavini 2013-cü ildən 2020-ci il fevral ayına dək DSX Sahil Mühafizəsinin rəisi vəzifəsində xidmət etmiş general leytenant Nağıyev Əfqan Vəlioğlu və onun tabeliyində olan DSX Sahil Mühafizəsinin vəzifəli şəxsləri polkovnik Pənahov Neymət Hacıoğlu, polkovnik leytenant Vəliyev Elçin Vagifoğlu, polkovnik Əzizov Samik Yusifoğlu, polkovnik leytenant Muradov Sakit Yusifoğlu, mayor Namazov Müzəffər Qabiloğlu və digərləri qabaqcadan əlbir olan bir qrup şəxs alında vəzifə səlahiyyətlərinə istifadə edərək Xəzər dənizində balıq ovunun aparılmasına və dəniz balıq ovu ilə bağlı sərbəst çıxışlarına şərait yaradılması üçün bu fəaliyyətlə məşğul olan çoxsaylı Azərbaycan Respublikası vətəndaşlarından müxtəlif məbləğdə pulu rüşvət qismində istəməklə almışlar. İstintaq zamanı müəyyən edilmişdir ki, qeyd olunan vəzifəli şəxslər tərəfindən vətəndaşlardan rüşvət qismində tələb edərək alınmış külli miqdarda pul vəsaitləri hər ayın sonunda Əfqan Nağıyevə onun xidməti otağında təqdim edilmiş. Əfqan Nağıyev isə qrupun digər üzvləri arasında bölüşdürülməsi məqsədi ilə həmin yığılan pul vəsaitinin müəyyən faizini onlara geri qaytarmışdı. Məhkəmə qərarı əsasında DSX-nın adı çəkilən vəzifəli şəxslərinin xidməti otaqlarını və yaşadıkları ünvanlara keçirilmiş baxış zamanı onların qəbul etdikləri pul vəsaitlərinin məbləğlərinə dair müxtəlif qeydlər, ayrı-ayrı valyutalarda saxlanılan pul vəsaitləri, iş üzrə əhəmiyyət kəsb edən digər sənədlər və maddi sübutlar aşkar edilərək götürülmüşdür. Faktla bağlı Azərbaycan Respublikasının Baş Prokuroru yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində Cinayət Məcəlləsinin 308.1 və 311.3.1-ci maddələri ilə cinayət işi başlanmış və həmin şəxslər təqsirləndirilən şəxs qismində cəlb edilərək barələrində Bakı Hərbi Məhkəməsinin qərarı ilə həbs qətimkan tədbirləri və vəzifədən kənarlaşdırılma əlavə qətimkan tədbiri seçilmişdir. Ümumi götürəndə orada yığılan məbləğ 6000 manat olur. 6000 manatı da hər bir sənə vermişəm, mən qaytarım verirəm. 90% özündə qalır, mən qaytarım. Yaxınlar ilə kim deyil? Sağ olun, sən rəsi. Üzümə vasitələrin var etdikli qayıqlarda mütəmadi 1500, təxmini 3-5 arası faydalarında 1500 yanında pul almışam və kiçik qayıqlardan da 50-100 manat, 50-100 manat məbləğində onu pul götürmüşəm. Götürüb rəhbərliyə təlim etmiş. Hansı rəhbərliyə? Svarmıdır.
müvafiq miqdarda pullar yığılaraq verilmiş, həmin şəxslər tərəfindən mənə çatdırılmışdır. Bunlar alışıq mövzumundan var, fərqli-fərqli sumalar olmuşdur. Sonradan pullar əsasında da mən onları sahil mühafizəsinin mühafizəsinin qəbuluna gedərkən orada təqdim edirdim. Kim dirəyiz? Sahil mühafizəsinin dərisi Genel-Qan Əfqan Ağabeyi. Ona orada yığılan bütün məbləqdən 10% mənə verilirdi.